reala baxırsınız. Aşura günü ilə əlaqədar olaraq qan vermə aksiyası keçirilir. Təbii ki, qan vermə aksiyası Mərkəzi Qan Bankında keçirilir və qan vermə aksiyası necə keçirilir, hansı qaydalara əsasən keçirilir? Təbii ki, burada sosial məsafə də qorunmalıdır və insanların təhlükəsizliyinə Daxili İşlər Nazirliyinin əməkdaşları da nəzarət edir. Həmçinin burada könüllülər də nəzarət edirlər və qan vermə aksiyası ilə bağlı ətraflı məlumatı Mərkəzi Qan Bankının müdiri Qumral Ələkbərova ətraflı məlumat verəcək. Qumral xanım, xoş gördük. İstərdik ətraflı məlumat verəsiniz. Bilirsiniz ki, hər il Aşura mərasiminə bağlı olaraq qan vermə aksiyaları keçirilir. Bu il isə Qafqaz Müsəlmanlar İdarəsinin və Operativ Qərargahının ən son verdiyi məlumata görə məscidləri müvəqqəti işləmədiyinə bağlı olaraq qan vermə aksiyası Mərkəzi Qan Bankı və regionlarda olan bölmələrində icra olunur. Bu il gördüyünüz kimi prosesə artıq başlanılmışdır. Sabahdan səhər saat 9-un yarısından bu saata qədər 150 nəfərə yaxın artıq qan vermə aksiyasında iştirak eləmişdir. Hal-hazırda vətəndaşlarımız da yaxınlaşırlar. İlk öncə onların temperaturu görürsünüz ki, ölçülür və daha sonra diqqət eləsəz, temperatur ölçülürsə, dezinfektan maddələrdən istifadə olunur, əllər dezinfeksiya olunur, qeydiyyata yaxınlaşaraq qeydiyyatdan keçirlər. Və qeydiyyatdan keçdikdən sonra bizim həkim müayinələrimiz mövcuddur. Həkim müayinələrinə yaxınlaşırlar. Həkim müayinəsində bütün anamnezə toplanılır, klinikalı soruşulur və eyni zamanda barmaqdan qan analizi alınır, hemoqlobini ölçülür. Daha sonra isə donor zalı, əgər uyğun gələrsə donorumuz, yəni bütün kriterlərə cavab verirsə, donor zalını ondan həmin vətəndaşdan qan alınır. Aha, istərdik göstərəsiz bizə qan vermə aksiyası harada keçirilir. Sosial məsafə qaydalarına rəayət olunur mütləq dərəcədə. Hər kəsə sıra ilə keçir və burada isə qan vermə aksiyası hal-hazırda icra olunur. Aha, əgər məsəl üçün vətəndaşın qanı uyğun deyilsə, bu necə müayinə, bunu necə müayinə edirsiniz? Həkim müayinəsinə keçdiyi zaman əgər təzyiqi uyğun deyilsə, ya da hər hansı bir xəstəliyi mövcuddursa, ya da hemoqlobin səviyyəsi aşağıdırsa, o zaman onu uyğun olmadığı vətəndaşa bildirilir və o donor olmur. Amma bütün kriteriyalara cavab verirsə, həkim müayinəsi tam uyğun şəkildə keçirsə, daha sonra artıq həmin vətəndaş qan verə bilər. Vətəndaş qan verdikdən sonra əgər onun halı pisləşərsə, özünü pis hiss edərsə, onda hansı prosedurlardan vətəndaş keçir? Görürsünüz ki, gördüyünüz kimi burada da həkim nəzarəti vardır. Mütləq dərəcədə bütün donorlarımızın qan verdikdən sonra təzyiqləri bir daha təkrardan ölçülür və vətəndaş özünü yaxşı hiss elədiyi halda ondan sonra artıq qan bankına çıxa bilər. Yoxsa bütün hamısı tam şəkildə nəzarət altında icra olunur. Vətəndaşlar bugün ərzində saat neçəyə qədər gəlib qaksiyada iştirak edə bilərlər? Və sadəcə bunu da vurğulamaq istəyərəm ki, sadəcə Bakıda deyil, eyni zamanda bizim 8 dənə bölməmiz də var. Onlara da yaxınlaşaraq Mərkəzi Qan Bankı 24 saat fəaliyyət göstərir. Axşam da istəsələr yaxınlaşıb qan verməyə də iştirak edə bilərlər. Yəni biz 24 saat fəaliyyət göstəririk. Təşəkkür edirik Qumral xanım ətraflı məlumat üçün. Bəli, qeyd edək ki, Aşura günü ilə əlaqədar olaraq Mərkəzi Qan Bankında, eləcə də müxtəlif yerlərdə qan vətəndaşları gedib aksiyada iştirak edib qan verə bilərlər. Bəli, Mərkəzi Qan Bankından birbaşa bağlantıda sizə qan vermə aksiyası ilə əlaqədar ətraflı məlumatları mən və Mərkəzi Qan Bankının müdiri Qumral Ələkbərova çatdırdı. Real izləmədə qalın.